Hər vaxtınız xeyirli olsun. Studiyada mən Elçin Rəhimzadə, bugünə olan ən vacib xəbərləri diqqətinizə çatdırıq. Real Hərəkatının sədri İlqar Məmmədov Avropa Parlamentinin məruzəçisi ilə görüşüb. Avropa Parlamentinin Azərbaycan üzrə məruzəçisi Nuri Nikolay hazırda həbsdə olan Real Partiyasının sədri İlqar Məmmədovla görüşüb. Görüş İlqar Məmmədovun cəza çəkdiyi 2 saylı cəza çəkmə müəssisəsində baş tutub. Partiyanın yaydığı məlumatda deyilir ki, İlqar Məmmədov görüş barədə belə deyib. Görüşdə azadlığım haqqında hakimiyyətlə siyasi dialoqa dair bəzi tələblərimi təkrarən onun diqqətinə çatdırdım. Hansı ki, vəkilin vasitəsilə ötən il çatdırdığım o tələblər rədd edilmişdi. Mühacirətdə yaşayan fəal Orduxan Teymurxanın bacısı oğlu həbs olunub. Azərbaycan hakimiyyəti xaricdə mühacir həyatı yaşayan və ölkədəki rejimə tənqid mövqeyində duran şəxslərin qohumlarının həbsini davam etdirir. Niderlandda mühacirətdə olan Orduxan Teymurxanın 19 yaşlı bacısı oğlu, Bakı Dövlət Universitetinin Kimya Fakültəsinin tələbəsi Tural Əliyev 2 gün öncə yenidən oğurlanaraq həbs edilib və barəsində 2 aylıq həbs cəzası verilib. Bu barədə məlumatı Orduxan Teymurxan özünün Facebook səhifəsində yayıb. İsa Qəmbərin səhhəti yaxşılaşıb, o gələn həftə vətənə qayıdacaq. İsa Qəmbər gələn həftə vətənə dönür. Gələn həftə Avropadan vətənə İsa bəy ilə birlikdə dimdik dönürük inşallah. Bunu müsabət başqanı Arif Hacılı özünün Facebook səhifəsində yazıb. Qeyd eləyək ki, Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər Almaniyada müalicə olunur. Müsabət başqanı Arif Hacılı da Avropadadır. Nikol Paşinyan Qarabağ məsələsinə toxundu. Qarabağ məsələsi danışıqlar yoluna həll olunacaq dedi. Ermənistan müxalifətinin lideri Nikol Paşinyan Rusiya Dövlət Duması nümayəndə heyəti ilə görüşüb və onları əmin edib ki, Ermənistan müxalifəti heç də Rusiya ilə münasibətlərini yenidən nəzərdən keçirmək niyyətində deyil. Rusiyaya qarşı geosiyasi qəsd yoxdur. Geosiyasi geriyə dönüş olmayacaq və Ermənistan-Rusiya münasibətlərini təhlükə altına qoyan heç bir şey yoxdur, o deyib. Həmin görüşdən sonra Nikol Paşinyan BBC-nin bir neçə suallarına da cavab verib. Bugünə olan xəbərləri mənim təqdimatımda izlədiniz. Sağ olun, salamat qalın.